İnanmazdım ki, böyüyüb bu qədər pul qazanacam. Xalqın, dövlətin qədrini bilməyi gərək Allah adama qıysın. Özümün də yadımdan çıxıb ki, neçə bulaq çəkmişik. Elə bilərlər ki, milyonun başımdan aşır. Birdən sabah pulum olmaz, sabah bu yaxşılığı edə bilmərəm deyə etmişəm. Bunları mən qaloş geyinəndə etmişəm. Bu sözləri əməkdar artist Elnarə Abdullayeva Nanəli proqramında deyib. Xanəndə qazandığı pullara bulaq tikdirməsindən və məscid təmir etdirməsindən söz açıb. Allahın yazığı gəlib bunları mənə qismət elədi. Həmişə demişəm Allahım, sənin rızan üçün edəcəyim işlərə yol ver ki, birdən sabah səsim olmaz. Bir adam mənə kömək etmədi.